25 Oktyabr müharibənin gedişatında önemli yer tutup, çünkü bu bağlı azad olunandan sonra Laçın istiqamətində yolumuz açıldı ve bir neçə gündən sonra Laçının canub hissəsində yerleşen kətləri de biz azad etdik ve beləliklə Laçın dəhlizini nəzarətə götürdük ve artık müharibənin taleyi həll edilmişdi. Düzdür. Bəli, Şuşa uğrunda şiddetli döyüşler qabaqdaydı. Digər yaşayış məntəqələrinin azad edilməsiyle bağlı əməliyyat planları hazırlanırdı. Ancak artık hem bütün dünya, hem de düşmən gördüler ki, artık bizim qabağımızda hiçbir güvvə dayana bilməz.